Ve bizim ev sahibi olan bizim azizimiz, canımız, ciğerimiz, dostumuz Peyman Sadıkov, Halk Haber .az İnformasiya Agentliyinin baş direktoru. Hoş gelmişsin. Redaktörü. Ben burada ilkin doktora demiştim ki şekerin ganimi. Sana da deyirəm ki sevginin ganimi. Sevenlerin ganimi. Evlenmeyi isteyenlerin ganimi. Sen çok Yusuf kişinin dostu. Barışmışsınız. Barışdılar. Yusuf kişi Allah'a and olsun. Akşam bilmirəm mənim mobil telefonum. Mesela çok adamlar bilmir. Həqiqi. And olsun Allah'a. Bak balalarımın canı için onu deyirəm ama. Mənim telefonuma mesaj geldi. Mesaj da geldi. Valla sizin telefonunuzu mənə yalandan deyir ki sən telefonu şeyden götürmüşəm. Facebook'da. Ama Facebook'da mənim o nömrəm yoxdur. Yoxdur. Deyir ki ben Yusuf kişini gördüm. Ve ben gelsem görürsem beğenirim. Ben dedim ay hanım hiç olmasa şekli at. Ondan sonra görünüşü at. Bilenler üç hanım zeyvirim. Üçü de korkur gelmeye. Deyir ki gelirim birden beğenmez. Beğenmişsiniz de Yusuf. Yok mikrofona danış. Yusuf da siz beğenmirsiniz de. Yani dünen çok yakışık bir hanım var idi. Çeçer orada görüşerek de. Hele orada görüşürüz. Yok bura getirir. Yok bura olmaz ya. Yok olmaz elbette olmaz. İndi ben de dedim ki ay hanım. Ben isteyelim aile grubu. Ne de, güzel. Dedim ay hanım bak kök değilsen sen. Yusuf kişinin kökten alergiyası var. Yok, yok. Kök olmasın. Ondan sonra biraz yaşı boy balacı olsun biraz. Onu hadi o biraz ondan biraz balacı yani olsun. Yani Yusuf da aynı sizin kriteriyaları var. Yani evlenme için kriteriyaları var. Yani o kriteriyalara mütləqdir ki uygun gəlməlidir. Niye de olmasın? Belə salih bir kişidir. Maşallah. Kızım, aile qurursa, kalbin tutmalıdır ya yok? Düzdür, elbette razıyım. Ama kriteriyalarınız biraz məni ilə gerçi. Hem yaşlı olmağıma bakma. Mən istəyirəm. Çoxluğu nədən görürsünüz? Mən istədiyim olsun. Ay, Yusuf da gələndə deyirdi ki, mənə kulaq yollaş lazım. Məsəlçin, necə xanım istəyirsiniz, nətər istəyirsiniz, deyil də. Özünüz deyil, cəmaat eşitsin. Qoy, artıq bizdən biz deməyək də, sizin öz dilinizdən deyil ki. Demişəm də, demişəm o da yazıb. Necə olsun, yox, bak necə olsun. Yaşını dedin mə? Nə, bir də təkrar edin. Bir ola bilsin, indi yeni bizə baxanlar var, bir də təkrar edin. 48'den 55'e kadar. Ne? Yavaş yavaş deyersen yukarı kalkırsan. 45'den yukarı kalktın. Aşağı da istemiyorum da. Çok aşağı da istemiyorum. Yaxşı 45, 48, 45, 50 arası. 50 arası. Ay sağ ol. 50 arası. 55 arası. Ne olacak? Ya olar, olar. Demeli boyu da senin boyun ne kadardı? Mikrofona deyim. Boyun ne kadardı? Benden de. Ben 1.73. 1.73 değil. 1.70 olsun. 1.70 olsun. 1.60 60. Ben 1.63'üm. 1.63'den 1.60 da hanım olsun. Ben. Yaxşı. Çeksi ne kadar olsun çeksi? Çeksi 70. 70'den yukarı olsa gelmez. Çeksi 70'den yukarı gelmeyin. 70'den yukarı kabul. Burada burada bir terazi koyacağız. Peyman Bey, teraziye bakmalıyız. 70'den yukarı gelmeyecek. Yusuf kişi, dünenden sizin üstünüzde. Sosyal şəbəkədə inanın ki, o qədər xanım mənə yazıb. Hətta mənə dedilər ki, biz sənin nömrü, biz sənin nömrü Peymandan, Peyman müəllimdən istədik. Peyman müəllim çox şey xəsis adamdır deyir. Sizin nömrünüzü vermədi mənə. Allah nələr yazıblar mənə ki, siz o kişini niyə qoymursunuz evlənməyə? Ay sağ ol, görsən. Mən bilmirəm o qadınları siz öyrətmişdiniz yoxsa? Bax gülür bax. Ürəyinə yaxşımı yazır? Sən balalağa uzanı haqqı deyirsən. Allah haqqı. İnanın ki mənə nələr yazıblar. İnanın, o kadınlar niye deyirsiniz koymursunuz evlilerini? Peyman Bey'i yıkıp sürüyürler. Neler yazıblar mesela? Hemen yaşlı adamı. Sen sürüyen de. Estağfurullah. Sen de sürüyecek. Değil Peyman Bey.
Nə tökürsən aslında o da çıxır qaşığına. Mən bilmirəm Yusuf kişi özü öyrədi onları yoxsa yox. O qadın. Ay Yusuf kişi o qadınları tapsaydı niyə bura çıxırdı evlənməyə? Yəni özü heç kim alır. Kriteriyalarına cavab verən olmayıb. İnanın ki Yusuf kişi nələr yazıblar mənə. Hə. Biz o kişini bəyənmişik. Hə. Bir könüldən min könülə vurulmuşuq. Siz nəyə qoymuşsunuz? Siz sevgi qəddarısınız. Siz sevgi düşmənisiniz. İnanın. Amma paxıllıq tutdu. Cavad oldu ona. Sizə elə şeylər yazmırlar. İlan müəllim. Elə şeylər yazırlar. Elə gözəl nurani sifət verdi. Sağ olsunlar. Amma gəlsələr də sağ olsunlar, gəlməsələr. Gələcəklər, gələcəklər. Ağa bala, vallah gələcəklər. Vallah sizə bu şeytan tükü var, gələcəklər Yusuf kişi. Çox şükür. Niyə də olmasa ki? Niyə olmasın? Nurani. Kimə nə demişəm? İndi belə kişilərin sayı azdır. Mən heç kimin qəlbinə dəyən adam deyiləm. Görsədir, vallah görsədir. Vallah.